Şəhər Memarlıq İdarəsinin hazırladığı xüsusi layihəyə uyğun olaraq 20 çox mərtəbəli yaşayış binasının fasad hissəsi yenilənib. Şeyx Bahəddin, Üzeyir Hacıbəyev, Bayraq Meydanı, Dədə Qorqud küçələrində, eləcə də Atatürk, Şah İsmayıl Xətai prospektlərində olan binalar yeni görkəmi ilə gündən günə gözəlləşən, müasirləşən qədim Gəncəmizə yaraşıq verir. Gəncədə çox yaşayışlı binaların ümumi, üzlərin eski sıvaların, eski çürümüş yerlərin bərpası, yenidən yapılması, rənglənməsi, boyanması, eyvanların təkrar yapılması, eyvanlara camlar, balkonların takılması, şüşələrin takılması, yeniləşmə işləri gitmişdir. Gülbağı taşlarla, pəncərələrlə, eyvanlarla, boyalarla, bu şəkildə hepsini yeni sıvalarla hepsi işlənmişdir. Yeni gələn sənəyə təkrar işlər devam edəcəkdir 2020-də. Bu bizim bina haradasa 55 ildən artıqdır. İndi gözəl remont olundu, dam örtüyü dəyişildi, aynaları, ondan sonra rənglənməyi, hər şey yüksək səviyyədədir. Təşəkkür edirəm. 1969-da burada yaşayıram. Bərbat günlə idi, indi abadlaşıb, gözəlləşib izdən olunur.